Salam, hər vaxtınız xeyir. Naxçıvan Televiziyasının efirində mövzu biz ictimai siyasi verilişin efir vaxtıdır. Studiyada aparıcınız mənəm Kifayət Mahmudova. Mövzumuz əmək bazarında aktiv və önəmli tədbirlərdən olan özünü məşğulluq proqramı və onun daxilində yer alan aktivlərdən bağlıdır. Az təminatlı ailələr üçün sahibkarlığa çıxış imkanı yaradan ölkədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Məşğulluq Agentliyi tərəfindən həyata keçirilən proqram Naxçıvanda hazırda hansı mərhələdədir? Kimlər müraciət edə bilər? Ən son statistik göstəricilərə əsasən hansı işlər görülüb? Bütün bu suallarla bağlı mövcud strukturun əməkdaşları bizimlə olacaq. Ekranlara yaxın əyləşin. Mövzu bizik başladı. Xoş gördük, hörmət tamaşaçılar. Anonsda da vurğulandığı kimi, özünü məşğulluq proqramının mövcud vəziyyəti və gələcək üçün inkişaf perspektivlərindən danışacaq. Mövzu ilə əlaqədar studiyamızda qonaqlarımız var. Öncə onları təqdim edək. Qonaqlarımız Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşları bizimlədir. Elvin Bağırlı, Hüseyn Hacıyev. Xoş gördük sizi. Öncə təşəkkür edirəm iştirakınız üçün. Qeyd edirik ki, Hüseyn müəllim, özünü məşğulluq proqramı əmək bazarında ən aktiv və effektiv proqramlardan biridir. Əvvəlcə istərdim bu proqramın mahiyyəti barədə məlumat verək və hazırda Naxçıvanda inkişafı hansı mərhələdədir? Buyurun, bunları sizdən öyrənək. Muxtar Respublikanın yüksələn iqtisadi potensialı əsasında əhalinin məşğulluğunun artırılması istiqamətində bir sıra dövlət proqramları qəbul edilib, həmçinin sosial layihələr icra olunur. Belə ki, bu baxımdan Ali Məclis sədrinin müvafiq sərəncamları ilə təsdiq edilmiş 2016-2020-ci illərdə və 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması istiqaməti üzrə dövlət proqramları qəbul olunmuşdur ki, özünə məşğulluq proqramının inkişaf mərhələsində bu proqramların qəbul edilməsi mühüm əhəmiyyətə malikdir. Həmçinin sosial qayğıya ehtiyacı olan ailələrin məşğulluğunu inkişaf etdirmək üçün müxtəlif aktivlərlə onlara birbaşa dəstək göstərilir. Özünə məşğulluq proqramının digər sosial layihələrdən fərqləndirən cəhətlərdən biri odur ki, əsas cəhət deyərdim ki, vətəndaşların öz istəklərinə uyğun aktivlərlə təmin edilməsidir. Belə ki, iş axtaran qismində müraciət etmiş vətəndaşların sosial maaşət şəraiti Nazirlik tərəfindən yaradılmış komissiya vasitəsilə yerində araşdırılır və daha sonra uyğunluğu müəyyən edildikdən sonra onlara birbaşa aktivlər şəklində dəstək göstərilir. Həmçinin sağlamlıq imkanları məhdud şəxslərin də məşğulluğunun inkişaf etdirilməsi əmək bazarının çıxışını təmin etmək baxımından özünə məşğulluq proqramının böyük əhəmiyyəti mövcuddur. Özünə məşğulluq proqramı 2017-ci ildən başlayaraq aktivlər təqdim olunur. Belə ki, ötən dövr ərzində aktivlər təqdim olunmuş ailələr öz təsərrüfatlarını inkişaf etdirərək uğurlu nəticələr əldə etmişlər. Özünə məşğulluq proqramı vasitəsilə cəlb olunmuş ailələr öz təsərrüfatlarını səmərəli şəkildə inkişaf etdirmiş, həmçinin onların əmək bazarına sərbəst çıxışı təmin edilmişdir. Hüseyn müəllim, siz qeyd etdiniz təsərrüfatlar. Ümumiyyətlə, proqram çərçivəsində neçə iqtisadi fəaliyyət növü üzrə təsərrüfatlar yaradılıb? Bugün özünə məşğulluq proqramı 3 qolda, 3 təsərrüfat sahəsi üzrə öz inkişafını davam etdirməkdədir. Zaman keçdikcə özünə məşğulluq proqramı daha da təkmilləşdirilir və yeni sahələr də bura əlavə olunmaqdadır. Birincisi, kənd təsərrüfat sahəsi üzrə, xidmət sahəsi üzrə və istehsal sahəsi üzrə özünə məşğulluq proqramı inkişaf mərhələsindədir. Ümumilikdə qeyd etmək istərdim ki, 2017-2022-ci illər ərzində 1142 ailə özünə məşğulluq proqramına cəlb olunmuş, aktivlərlə təmin edilmişdir ki, bunlardan 1094 ailə kənd təsərrüfatı sahəsi üzrə, 29 ailə xidmət sahəsi üzrə və 19 ailə isə istehsal sahəsi üzrə özünə məşğulluq proqramına cəlb olunmuşdur. Mövcud statistikalarla bağlı əlimizdə nəticələr də vardı. İstərdim ki, tamaşaçılarımıza o statistik məlumatları da çatdırım. Belə ki, 1142 ailədən 754 ailəyə yan balalı inək, 185 ailəyə 10 baş yan balalı qoyun, 12 ailəyə 10 baş yan balalı keçi, 21 ailəyə arı ailəsi, 2 ailəyə xalçaçılıq avadanlıqları, 1 ailəyə odun kəsən aparat, 84 ailəyə min yer şumlayan aqregat, 4 ailəyə inqubator, 4 ailəyə dülgər avadanlıqları, 7 ailəyə dərzi avadanlıqları, 2 ailəyə quşçuluq, 7 ailəyə inqubator və quş tükü təmizləyən aparat, 2 ailəyə bərbər avadanlıqları və ləvazimatları, 3 ailəyə bərbər mankürçü avadanlıqları və ləvazimatları təqdim olunmuş ki,
Bundan əlavə olaraq bir neçə sahə üzrə də əhalinin özünə məşğulluğunun təmin edilməsi başa çatdırılmışdır. Elvin müəllim, Hüseyin müəllim qeyd etdi. Artıq Muxtar Respublikada 5 ildir proqram həyata keçirilir. Əgər biz özünün məşğulluq proqramını başlıq olaraq götürsək, yəni o qeydlərə əsasən vurğulamaq olar ki, burada alt başlıqlarda birinci yerdə məhz işsizliyin aradan qaldırılması, ikinci yerdə isə yeni təsərrüfat sahələrinin yaranması, vətəndaşlarının öz işinin sahibi olması ilə bağlı dövlət dəstəyini görə bilərik, düzdürmü? Xüsusilə üç istiqamət qeyd etdi. İstehsal, xidmət və kənd təsərrüfatı sahəsində bir çox təsərrüfatların yaranması. Ümumiyyətlə, bu özünün məşğulluq proqramı nədir, kimlər cəlb oluna bilər, bununla bağlı nələri qeyd etmək olar? Əvvəlcə onu qeyd edeyim ki, özünə məşğulluq Azərbaycan Respublikasının məşğulluq haqqında qanunun müvafiq bəndinə uyğun olaraq vətəndaşın sərbəst sürətdə və dövlət dəstəyi ilə öz məşğulluğunu təmin etməsidir. Dünyanın bir sıra ölkələrində icra olunur. Adətən inkişaf etmiş ölkələrdə vətəndaşın əlavə gəlir mənbəyi yaratmasını hədəfləsə də, inkişafda olan ölkələrdə proqramın icrası, yoxsulluq səviyyəsinin azaldılması, işsizliyin azaldılması, yeni təsərrüfat sahələrinin yaradılmasına xidmət edir. Azərbaycanda qabaqcıl tədbirlərin həyata keçirilməsi və bu sahədə irəli gələn dövlət proqramlarının icrası proqramın icrasının inkişaf etmiş ölkələr səviyyəsində həyata keçirilməsinə zəmin yaradır. Bundan əlavə onu qeyd etmək lazımdır ki, xüsusən tamaşaçılar üçün onu bildirmək istəyirəm ki, məsəl üçün, Böyük Britaniyada özünə məşğulluq proqramı adətən 50 yaş üzəri vətəndaşlar və qadınlar üçün icra olunursa, tutaq ki, İspaniyada isə, məsəl üçün, özünə məşğulluq proqramı adətən mərhələli şəkildə vətəndaşların istədikləri təsərrüfata uyğun olaraq bizneslərini böyütməsini əhatə edir. Azərbaycanda isə bütün sahələr üzrə vətəndaşın istəyinə uyğun olaraq əsasən kənd təsərrüfatı sahəsi üzrə özünə məşğulluq proqramı icra olunur. Özünə məşğulluq proqramında kimlər cəlb edilməsinə gəlincə, ilkin mərhələdə vətəndaşlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, Dövlət Məşğulluq Agentliyinin, Şəhər Rayon Məşğulluq Mərkəzlərində iş axtaran və işsiz kimi qeydiyyata düşməlidirlər. Adətən vətəndaşların qeydiyyata düşənlər arasında sosial müdafiə xüsusi ehtiyacı olan ailə qruplarının üzvləri seçim mərhələsində Hüseyin müəllim də qeyd elədiyi kimi Nazirliyin komissiyası yaradılır və seçim mərhələsi həyata keçirilir. Seçim mərhələsində bu qəbuldan olan şəxslərin iştirakına üstünlük verilir. Hansı ki, onlar şəhid ailələri, müharibə iştirakçıları, çoxuşaqlı ailələr, nikahı bozulan qadınlar, sağlamlıq imkanları məhdud şəxslər bu seçim mərhələsində daha üstün hüquqa malikdirlər. Bəs 2022-ci ilin ilk 6 ay ərzində ümumiyyətlə proqrama kimlər cəlb olunub? Belə bir statistika varmı? Saydığımız qəbuldan olan vətəndaşların 2022-ci ilin 6 ayına nəzər salsaq görürük ki, bu qəbuldan olan vətəndaşlardan 182 nəfər vətəndaş özünə məşğulluq proqramına cəlb olunubdur. Bəzi qeydlərimiz vardı, onu da mən sizlə bölüşdürmək istəyirəm. 182 nəfər proqrama cəlb olunan vətəndaşdan 85 nəfəri sağlamlıq imkanları məhdud şəxs, 20 şəhid ailəsi üzvü, onu ailə başçısını itirən, 21-i müharibə veteranı, 11-i nikahı pozulan şəxs və digərləri isə digər həssas kateqoriyadan olan qruplar təşkil edir. Eyni zamanda 182 ailədən 88 ailəyə 2 baş iri buynuzlu, 43 ailəyə xırda buynuzlu malqara, 19 ailəyə mini yeşumlayan aqregat, 12 ailəyə arsılıq təsərrüfatı, 6 ailəyə ot biçən aqregat və digərlərinə də həm heyvandarlıq sahəsində, həm də kənd təsərrüfatına yararlı müxtəlif təminatlı aqregatlarla təmin olmuşlar. Elvin müəllim, siz az əvvəl qeyd etdiniz ki, məhz beynəlxalq təcrübədə də belə bir proqram vardı. Bəli. Sadəcə onunla müqayisəyə baxdıqda, Azərbaycandakı praktika belə deyək, daha nümunəvidir. Məsələn, İngiltərə variantını qeyd etdiniz, orada daha çox gəliri yaxşı olan insanlara, bəli, həm də innovativ sahələrdə təklif olunur. Amma biz Azərbaycanda baxsaq, bir çox istiqamət üzrə siz hansı ki o qeydləri vurguladınız, əhatə dairəsi yəni bir sözlə daha genişdir və əlçatanlıq meyarı daha asandır. Və bu da nəticədə xüsusilə həssas təbəqədən olan vətəndaşların iş imkanlarının dəstəklənməsi və öz təsərrüfatlarının sahibi olması meyarını ön plana çıxarır ki, bu da gələcəkdə birbaşa olaraq məhz işsizliyin aradan qaldırması predmetinə yönəlibdir. Biz özünün məşğulluq proqramı çərçivəsində Hüseyin müəllim qeyd edirik aktivlər. Tez-tez mətbuatda da eşidirik. Özünün məşğulluq proqramı çərçivəsində aktivlər verildi. Bu aktivlər nədir? Canlı aktivlər və yaxud da digər variantlar deyəndə tam olaraq nə nəzərdə tutulur? Özünün məşğulluq proqramı qeyd etdiyimiz kimi
sosial cəhətdən qayğıya ehtiyacı olan ailələrə təqdim olunur. Sosial qayğıya ehtiyacı olan ailələr Nazirlik tərəfindən yaradılmış komissiya vasitəsilə müəyyənləşdirilir. Onların mənzil məişət şəraiti yoxlandıqdan sonra özünün məşğulluq proqramına cəlb edilməsinin uyğunluğu aydın olarsa, onlara aktivlər qeyd etdiyimiz kimi mal materiallar təqdim olunur. Aktivlər dövlət nəzarətində olur və daim onlara nəzərə keçirilir. Və onlara aktivlər təqdim edilərkən Dövlət Sığorta Xidməti Publik Hüquqi Şəxs tərəfindən verilən canlı aktivlərin sağlamlığına dair araş da təqdim olunur ki, dövlət tərəfindən verilmiş mal material artıq vətəndaşın öz istifadəsinə keçir. Bu aktivlər də üç qolda qeyd etdik, verilir. Kənd təsərrüfatı sahəsi üzrə, istehsal sahəsi üzrə və xidmət sahəsi üzrə olmaqla verilir. Bugün aktivləri iki yerə bölmək olar, canlı aktivlər və qeyri-canlı aktivlər olmaqla, digər xidmət sahələri və ya istehsal sahələri üzrə olmaqla. Canlı aktivlərin digər aktivlərdən əsas üstün cəhətləri ondan ibarətdir ki, bu aktivlər vasitəsilə vətəndaşlar öz təsərrüfatlarını daha da genişləndirə, artıra bilərlər. Bunlara misal olaraq, canlı aktivlərə misal olaraq, həmçinin bunu kənd təsərrüfatı sahəsi üzrə də verilən aktivlərə nümunə kimi göstərmək olar ki, bugün vətəndaşlara təqdim edilən xırda buynuzlu, iri buynuzlu malqara, ara ailəsi olsun, istər quşçuluq sahəsində vətəndaşlara təqdim edilən aktivlər olsun, bunları misal göstərmək olar. Həmçinin xidmət sahəsi üzrə də qeyri-canlı aktivlərə misal göstərmək olar ki, bunlar da bərbər mankürçü avadanlıqları və ləvazimatları, bərbər avadanlıqları və ləvazimatları, həmçinin qaynaqçı avadanlıqları və ləvazimatları, bundan əlavə olaraq dülgər avadanlıqlarını misal göstərmək olar. Həmçinin qeyri-canlı aktivlərə istehsal sahəsi üzrə verilən aktivləri də misal göstərmək olar ki, bunlara da süd çağan aqreqatı misal göstərmək olar, inqubator və quş tükü təmizləyən aparatları misal göstərmək olar ki, bu aktivlər vətəndaşlara özünün məşğulluq proqramında cəlb olunur və qeyd etdiyimiz kimi aktivlər dedikdə bu sahə üzrə verilən mal materiallar nəzərdə tutulur. Bəli, yəni bir sözlə vətəndaşın büdcəsindən xərclənmədən həmin dəstək dövlət tərəfindən göstərilir. Bəli. Burada nə qalır? Vətəndaşın daha belə deyək, ciddi çalışması, göstərilən etimadı doğrultması və nəticədə həm öz təsərrüfatını genişləndirir, həm də həmin o mal və texnika vətəndaşın özündə qalır. Siz qeyd etdiniz, xüsusilə sosial qayğı ehtiyacı olan ailələr burada diqqətdədir. Ancaq həmçinin Elvin müəllim də vurğuladı, işsiz olaraq məşğulluq agentliyinə qeydiyyatda olan şəxslər. Yenə qeyd edirik, söhbət əmək bazarında canlanmadan gedirsə, burada iqtisadi məsələlər də diqqətdədir. Həm özünün məşğulluq proqramı, həm onun daxilində yer alan aktivlər nəticədə dövlət sosial yardım proqramından asılılığı aradan götürülməsi, vətəndaşların əmək bazarında daha fəal iştirakının dəstəklənməsini təmin edir. Elvin müəllim, biz qeyd etdik aktivlərlə bağlı, nədir canlı aktivlər və yaxud da digərləri? Ümumiyyətlə, maraqlıdır, aktivlər kimlərə, hansı şərtlərlə verilir? Az öncə qeyd elədiyimiz kimi, sosial cəhətdən həssas ailə qruplarından, proqrama cəlb olunan vətəndaşlara verilən aktivlər ilkin olaraq təyinatına uyğun istifadə edilməlidir. Eyni zamanda vətəndaşlar, proqrama cəlb olunan vətəndaşlar verilən aktivlərə qəsdən ziyan vurmamalı, ziyan gəlməməsi üçün tədbirlər görməli, icrasının icazəsi olmadan onu üçüncü bir şəxsə verməməli. Eyni zamanda nəzarət müddəti ərzində ayda bir dəfə olmaqla icraçıya aktivin vəziyyəti ilə bağlı məlumat verməli və icraçının ayda bir dəfə monitoring aparmasına şərait yaratmalıdır. Əsas şərtlərdən biri də odur ki, vətəndaş verilən canlı aktivlərin kökünü kəsməməklə nəzarət müddəti bitdikdən sonra öz təsərrüfatını inkişaf elətdirməlidir. Hüseyin müəllim də qeyd elədiyi kimi, nəzarət müddəti bitdikdən sonra da komissiya yaradılır və komissiya ünvanında vətəndaşların təsərrüfatına baxış keçirilir. Ali Məclis sədrinin tapşırığına əsasən də özünə məşğulluq proqramına cəlb olunmuş ailələrdən öz təsərrüfatlarını nümunəvi şəkildə inkişaf elətdirən ailələrə stimullaşdırıcı tədbir olaraq həvəsləndirici aqreqatlar verilir. 2017-ci ilin iyun ayının icrasına başlanan özünə məşğulluq proqramı indiyə qədər proqrama cəlb olunanlardan 38 nəfəri həvəsləndirici tədbir olaraq kənd təsərrüfatına yararlı müxtəlif təyinatlı aqreqatlar verilmişdir. Xüsusiləşdirmə aparsaq, ən son kimlər aktivlər alıb? Ümumiyyətlə, hal-hazırda da Muxtar Respublikanın şəhər rayonlarında özünə məşğulluq proqramının icrası davam etdirilir və vətəndaşların cəlb edilmə prosesi də davam etdirilir. Xüsusiləşdirmə aparsaq, iyul ayı ərzində 35 nəfər vətəndaş özünə məşğulluq proqramına cəlb olunmuşdur. Bunların statistikasını mən sizin nəzərinizə çatdırım. Cəlb edilən ailələrdən 18 nəfərini sağlamlıq imkanları məhdud şəxslər, 5 nəfərini şəhid ailəsi, 1 nəfərini ailə başçısını itirən şəxs,
2 nəfərini müharibə veteranı, 1 nəfərini çox uşaqlı ailə, 2 nəfərini nikahı pozulan şəxs, 6 nəfərini isə sosial qayğıya ehtiyacı olan digər kateqoriyadan olan insanlar, şəxslər təşkil etmişdir. Eyni zamanda iyul ayı ərzində özləməşğulluq proqramına cəlb edilmiş 35 nəfərdən 20 ailənin hər birinə iki başı iri boynuzlu, 8 ailəyə xırda boynuzlu malqara, 2 ailəyə mini yeşumlayan aqregat, 1 ailəyə arıçılıq təsərrüfatı və 4 ailəyə ot biçən aqregat verilmişdir. Ümumiyyətlə, həmçinin bu verilənlərlə bərabər Naxçıvan Muxtar Respublikasının artıq bunun əhatə dairəsi genişləndirilir. Bilirik ki, özəl kommersiya müəssisələri də sosial tərəfdaş qismində artıq bu layihələrə qoşulubdur. Məsələ, Naxçıvan Holding Şirkətlər Qrupu tərəfindən də bir çox ailəyə məhz aktivlər verilibdir, düzdürmü? Bəli. Mənim onunla da bağlı əlimdə qeydlərim var da, onu da tamaşaçılarımla sizlə bölüşmək istəyirəm. Deməli, Naxçıvan Holding Şirkətlər Qrupu tərəfindən 10 ailə özləməşğulluq proqramına cəlb olunub. Həmin ailələrdən hər birinə 10 arı ailəsi, 5-inə 2 baş iri boynuzlu, 4-inə isə 20 baş xırda boynuzlu malqara verilib. Özləməşğulluq təmin edilmiş ailələrin üzvlərinin 4-ü müharibə veteranı, 5-i sağlamlıq imkanları məhdud, 2-i isə şəhid ailəsi statusuna malik olan şəxslərdir. Bəli, proqram çərçivəsində yenə qeyd etdiyimiz kimi Naxçıvanda vətəndaşların daha əlçatanlığı təmin olunur və əhatə dairəsi genişləndirilir. Hazırda elə məhz müsahibəmiz var, kimlər ki, məhz bu aktivlərdən yararlanıb öz təsərrüfatını genişləndiribdir. Onu izləyək, daha sonra davam edək. ...2018-ci ildə özünə məşğulluq fəaliyyətinə qoşulmuşam. 10 baş xırda boynuzlu yanı balalı təsərrüfatıma heyvandarlıq verdi. Əldə etdiyim nailiyyətlərlə bağlı yeni arıçılıq təsərrüfatı yaratmışam. Bugün təsərrüfatımda 33 baş xırda boynuzlu heyvanla yanaşı 43 arı təsərrüfatı ailəm var. Yəni, eyni təsərrüfatın ikinci bir məşğulluğunu yaratmışam. Alınan nailiyyətlə bağlı da sağ olsunlar, dövlətin tərəfindən həvəsləndirici bir təsərrüfat kimi xırda buynuzlarım üçün otlorğuyan aqregat təqdim olunub ki, yəni qışda bunun otlorğamasında israfçılığa yol verməyə. Bu gündə arıçılıq təsərrüfatımla yanaşı eyni istiqamətdə böyük nailiyyətlər əldə eləmişəm. Şükür elə hal-hazırda bal süzümü ilə məşğulam. 150 kiloya qədər süzmüşəm hal-hazırda. Qismət olsa arıçılıq təsərrüfatımın harısa bir 20-22 yeşik arı təsərrüfatım qalışı. Onları da süzümün bugün davam elətdirib bitirəm. Şükür, yəni mənim bugünkü gündə yaşamağım üçün heç bir sıxıntı yoxdur. Ailəmizdə 8 nəfər ailə üzvümüz var. Hamımız bax bugünkü gündə bu təsərrüfatla dolanırıq. Çünki bugünkü gündə bir 250 kilo, 300 kilo şanla tək fəala heyvandarlıq təsərrüfatını qoyuram bir tərəfə, 300 kilo bal əldə eləyəndə 9000 manat pul eləyir. Bu da bir ailənin bir neçə illik çörəyi eləyir. Buradan bu süzümümü bitirib, qalxacaqım yaylağa təsərrüfatımın baxım görüm nə idi, necədir. Sağ olsunlar, indi qayğı göstərirlər, biraz irəli gedim deyə dost, tanış deyə gətir, ötürü otaraq baxaq. Amma yenə də mən özüm də onun arxasınca gedirəm. Bir 1500-2000 manatlıqda quzu təsərrüfatından satsam, demək ki, mənim üçün yaşamaq o qədər də çətin deyil. Çətin vaxt o olacaq ki, dövlət verdiyin əhəmiyyətli dərəcədə baxmayasan, yanaşmayasan. O zaman qayıdıb nə edəcəyik? Yenə də eyni astamlatlı ailə durumuna gələcəyik. Onu da əldə o vəziyyətə gəlməmək üçün demək, nə etmək lazımdır? Verilən təsərrüfatı gözbəbəyi kimi qoruyub, onunla da inkişafı davam elətdirmək lazımdır. Onun üçün də mən dövlətimə çox minnətdaram, təşəkkür eləyirəm. Təminatlı ailə kimi dövlətimizə müraciət elədik. Oradan bizə tüküyolan aparatı, inkubator verildi bildirçin təsərrüfatı ilə məşğul olmaq üçün. Biz qarşımıza məqsəd qoymuşuq ki, bu işi daha da genişləndirək, artıraq, ət, yumurta, istehsalı ilə məşğul olaq. Fikrimizdə var ki, daha da böyüdək, bir 3000, 4000, 5000 sayıya çıxadaq.
Bizdə bir günlük, 5 günlük, 15 günlük, 45 günlük bildirçinlər var. Damazlıq bildirçinlərimiz var. Oradan yumurta götürüb inkubatora qoyuruq. Yenə bildirçinlər əldə edirik. Türkiyədən demişik bizə sort qızılı, Texas sortlu bildirçinlər gəlibdi. Onları daha da çoğaltmaq istəyirik. Bəli, müsahibəni dinlədik. Müsahibələrdə də qeyd olunduğu kimi vətəndaşlar məhz öz büdcələrindən həmin texnikaları almayıblar, dövlətə müraciət ediblər, işsiz kimi qeydiyyatdadırlar və yaxud da sosial qayğı ehtiyacı olan ailələrdir. Onlara aktivlər, yəni həmin o mal və texnikalar verilib və belə deyək, təsərrüfatlarını genişləndirməklə bərabər həm də fərdi ailə təsərrüfatı yaradıblar. Hüseyn müəllim, sözsüz ki, fərdi ailə təsərrüfatı da nə deməkdir? İrəlidəki dövrdə, yəni bu kiçik sahibkarlıq orta və böyük sahibkarlığa gedən yolun başlanğıcıdır. Düzdürmü? Qeyd etdik, bir çox vətəndaşlarımız yaradılan bu imkandan yararlanıb. Bəs bu istiqamətdə maariflendirmə işi necə aparılır ki, bu əhatə dairəsi biraz da genişlənsin? Bugün Muxtar Respublikada Naxçıvan Muxtar Respublikası Əmək və Ailənin Sosial Müdafiə Nazirliyinin təşkilatçılığı ilə Dövlət Baytarlıq Xidməti, Dövlət Sığorta Xidməti Publiki Şəxsinin əməkdaşları ilə birgə maarifləndirici tədbirlər keçirirlər. Bu tədbirlər artıq mütəmadi xarakter almışdır ki, və aktivlər təqdim edilmiş vətəndaşlarla burada maarifləndirici görüşlər keçirilir. Bu görüşlərdə verilmiş aktivlərdən təyinatına uyğun istifadə edilməsi, iri buynuzlu və xırda buynuzlu heyvanların saxlanılması, onların xəstəliklərə qarşı peyvəndlənmə işlərinin aparılması, həmçinin sığorta obyekti kimi itkilərin və zərərlərin baş verməsi ehtimalları, sığortaçının öhdəsinə götürdüyü məsuliyyət və bu ailə təsərrüfatlarının genişləndirilməsi məqsədi ilə onlara bir sıra təşriflər də irəli sürülür. Həmçinin təsərrüfatlarının genişləndirilməsi üçün həvəsləndirici tədbirlər olaraq elm alanında qeyd etdiyi kimi bir sıra aktivlər də verilir. Əlavə olaraq bundan başqa televiziya və mətbuatda da bununla bağlı sosial çarxlar olsun, istər televiziya verilişləri olsun, həmçinin nazirliyimizin sosial şəbəkələrində də bunların istiqaməti üzrə işlər aparılır. Bəli, qeyd etdiyiniz kimi, maarifləndirmə proqramları çərçivəsində məqsəd vətəndaşlarının əlçatanlığının təmin olunması və həmçinin əhatə dairəsinin daha da genişləndirilməsidir. Çünki bu imkanlar yaradılıb və nə qədər çox vətəndaş bundan yararlansa, sözsüz ki, burada yenə də dövlət dəstəyi ilə bərabər əsas yük həm də vətəndaşın özünün üzərinə düşür ki, göstərilən etimadı doğrultsun və öz təsərrüfatını genişləndirməklə bərabər həmin o texnikaların da sahibi olsun. Çox sağ olun, hörmətli qonaqlar. Artıq vaxtımız yekunlaşdı. Düşünürəm ki, məhz özünü məşğullu proqram və aktivlərlə bağlı ən mühüm statistik məlumatları verdiniz. Necə istifadə etmək olar və bu proqramın hazırda Muxtar Respublikadakı fəaliyyəti ilə bağlı əsas məlumatlar diqqətə çatdırıldı. Bəli, hörmətli tamaşaçılar, bugünkü buraxılışımızda biz əmək bazarında ən effektiv və önəmli proqramlardan olan özünü məşğulluq proqramından danışdıq. Növbəti proqramımızda başqa bir aktual mövzu ilə görüşənə dək sağ olun, sağlıqla qalın.